Bugün mən cənab baş nazirə məlumat verdim. Hazırda gedən danışıqlar ilə bağlı Azərbaycan və Ermənistan arasında sülh sazişi üzərində və bu sazişin imzalanmasının perspektivləri var. Sadəcə olaraq Ermənistan siyasi iradə nümayiş etdirməlidir və artıq rəsmi olaraq bəyan etdiklərini kağız üzərində həqiqət etməlidir ki, Qarabağ Azərbaycandır. Azərbaycan hər zaman Pakistanı Kəşmir məsələsində dəstəkləyib, bu dəstək davam edəcəkdir. Bütün beynəlxalq təşkilatlarda biz bu dəstəyi və həmrəliyi nümayiş etdiririk və əlbəttə ki, qarşılıqlı dəstək bizim ölkələri və xalqları daha da yaxınlaşdırır. Azərbaycan xalqı çox gözəl bilir ki, 44 günlük müharibə ərzində kim bizimlə bir yerdə idi? Bu, Türkiyə və Pakistan idi. Hər iki ölkə ciddi siyasi dəstək nümayiş etdirdilər müharibə zamanı.